Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonradək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunur. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2 sot yarım torpaq sahəsində inşa olunub. 4 otaqdan ibarətdir. Yerdən kürsülü və qoşadaşdır. Qazı, suyu, işığı daimidir. Yerləşdiyi yer Abşeron rayonu Məhəmmədi qəsəbəsində Yanardağ Şadlıq evinə yaxın məsafədədir. Yolu asfaltdır, mərkəzi yoldan da 100 metr məsafədədir. Həyət üçün sanitar qovşağı da var, ağac və gül əkmək üçün yerdə saxlanılıb. Evin dörd bir tərəfinə keçid mümkündür və zirzəmisinə də iki tərəfdən giriş var. Qiyməti 95 min manat, real alıcıya endirim mümkündür. Solda balkon yerləşir, evin yanında bir ev də var, qohum ailələri üçün uyğundur. Bura evin dəhlizi, dəhlizdən otaqlara paylanılır, tavan hündürlüyü sondur. Girişdə sol tərəfdə mətbəx yerləşir, dördün dördün inşa olunur, mətbəxdən də balkona çıxış var. Mətbəxdən sonra dəhlizdən solda bir yataq otağı, dəhlizin sonunda solda ikinci yataq otağı. Evin qiyməti 95 min manat, real alıcıya indirim mümkündür. Dəhlizin sonunda sağda isə üçüncü yataq otağı, hamam və sanitar qovşaq ikisi birlikdə. Və girişdə dəhlizdən sağda isə qonaq otağı, 4.20-nin 7-yə inşa olunubdur qonaq otağı. Mən elanı təkrarən yeniləyim. Abşeron rayonu Məhəmmədi qəsəbəsinin giriş hissəsində Yanardağ Şadlıq evinə yaxın məsafədə 2 sot yarım torpaq sahəsində 4 otaq həyət evi satılır. Sənəd torpağın kupçasıdır, evə də kupça almaq olar, fərdi mülkiyyət sənəddir. Yerdən kürsülü və qoşadaşdır. Qiyməti 95 min manat. Real alıcıya endirim olacaq. Yerləşdiyi yerdə hündür yerdir. Evin dörd bir tərəfinə də keçid mümkündür. Həyət üçün sanitar qovşağı da var. Əlavə suallarınız üçün də nömrə ilə əlaqə saxlaya bilərsiniz.